Kiyev sülhün bərqərar olması üçün Moskva ilə istənilən formada danışıqlara hazırdır. Bunu Ukrayna Prezidenti Vladimir Zelenski deyib. Amma Rusiya real danışıqlara hazır olduğunu nümayiş etdirmir, deyə o vurğulayıb. Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov isə Kremlin Kiyevlə danışıqlar aparmaq planının olmadığını qeyd edib. Kiyevlə danışıqlar aparmaq planımız yoxdur, lakin Donbasdakı vəziyyət dərin narahatlıq doğurur, deyə Peskov əlavə edib. Kremlin sözçüsü Ukrayna ilə sərhəddəki vəziyyətə münasibət bildirib. Stat. Rusiya sərhədləri yaxınlığında vəziyyət hər an alovlana bilər. Statın sonu.